Şahla Firdevs oğlu. Mən Bərdər ayın. Bərdər ayın sakiniyim. Bəli. Məni maşın vurubdu. Hı hı. 11 il komada. 11 ildir yerdə. 1 il komada ya. Komada qaldı. 1 il komada qaldım. Məni vuranlar heç düzəməli məni müalicə eləmədi. Vuranlar düzgün müalicə eləmədi. İndi 10 ildir. İndi mən xahiş eləyirəm Mehriban xanımdan. Xahiş eləyirəm Mehriban xanımdan. İlham Əliyevdən. Ondan sonra onun baş prokurordan. Xahiş eləyirəm ki, mənim işimə baxsınlar. Bəli. Məni vuranlar mənə kömək eləmir. Mənim vuranlar mənə heç cürə heç. Neçə ildir sizə? Neçə ildir? Mənim neçə ildir sizə maşın vurub? Yəni 11 ildir. 11 ildir. 11 ildir. 11 il müddətində kimsə sizə kömək eləyibdir? Yox. Heç bir. Heç bir. Mənavə, maddi. Yox. Heç 10 qəpik nədir onu da görmək. Siz araya vaxtarırlar heç? Yox. Hə, siz indi hal-hazırda yataq xəstəsiniz. Bir nə qədər? O deməli siz məlumat aldığımıza görə bir ildə komada qalmışsınız. Bəli, müəllim, mən işə gedirəm. Bu tək qalır evdə, köməyim yoxdur. İnan, gedirəm, qazı da bağlayıb gedirəm. Gəlirəm ki, uşağım bu kimi dodaqlar da göyərifdir. Hə, indi xahiş edirəm ki, prezidentimizdən, Mehriban xanımdan, o vuranlar haqqında bizə bir məlumat versinlər ki, bu uşağın həyatını, cavan canını məhv edibdilər. Xahiş edirəm, bu işə yaxşı baxılır. İndi hal-hazırda baxmırlar da. Heç vaxt. Müraciət edirsiniz xanım, müraciət edirəm. Zəng edirəm, hə, nə var, nə yox, heç nə. Heç zat demir, deyirəm ki, bəs şahlar yerdədir, ondan sonra qılçası ikinci səfər yerə sınıfdır, iki aydır ki, bu adam şu qılçası aşağı düşəndə qılçası qılır. Siz deyirsiniz ki, bizə hədə qorxu gəlirlər. Bizə zəng eləyə deyir, əyəqin hala hündürdü, get qoy. Hərin hala gəlir. Hə, valla qalmışıq yaman görə, mənim də heç kimim yoxdur. Neçə yaşı var evladımızın? Evladımın 18 yaşında maşın vurubdu. Neçə yaşı var? 28 yaşı var. 28 yaşı var, hələ 18 yaşından maşın vurub. İndi 10 ildir, demək ki, sizin uşağınıza baxan yoxdur. Xeyr. Heç bir müalicəsinə, heç nəyə. Xeyr. İndi hal-hazırda da genədə sizdən maraqlanmırlar. Heç kəs maraqlanmırlar. İndi siz buradan yekun sözünüzü... Mən baş prokurorumla, üzümü tuturam baş prokurorumla. Bəli, o baxın, bunu maşın vuranda yol idarəsində. Gəncə yol polislərinə, Ceyhun müəllimə. Sizə çox xahiş edirəm, siz baxırdınız, özünüz dediniz ki... Yenidən burada işə baxılmasın. İşə baxılmana çox-çox xahiş edirəm ki, mənim Əliyev şahların kağızları arxivdə olacaq, ona baxılsın. Söz verdik ki, onlara ki, bu uşaqlar baxılsın, hər tərəflə malicə... Buran adamın adı nədir? Ərşad, meytilidir, bərdənin meytili kəndidir. Meytili kəndidir. Buran şəxs. Bəli. Amma hələ indi nə kimdə maraqlanmır. Heç bir tanımırlar. Yeşin müraciətin əsas köməkçimdən istəyirsiniz? Kömək baş prokurordan İlham, prezidentimiz İlham müəllimdən, Mehriban xanımdan, özümüzü ona tutan ki, mənim evlatım tez zamanda bu işə baxılsın. Oldu xanım, qarşı tərəfi də dinləməyə hazırıq. Bu günləri biz gəlmişik Bərdər ayında. Deməli, bu kəndin adı nədir? Güloğlar. Güloğlar kəndində bir sakinin maşın vurubdu 10 ildir. Deməli, onun müraciəti xahişin üçün gəlmişik. Biz də ümid edirik ki, bu müraciət gedib yerinə çatar. Yəni, bu qardaşımıza da köməkli edərlər. Çox sağ olun. Təşəkkürlər.